Haber verildiği kimi dekabr ayının 16'sında Ələt-Astara magistralında iki taraftan birinin tokuşması ile neticelenen dəhşətli yol qəzası baş verib. Doğru Xəbər Azərbaycan kanalı Qafqaz Info istinadən bildirir ki, qəzaya düşen ağır tonnajlı yük avtomobillerinden birinin Səba şirkətinə məxsus olması məlum olub. Hadisə zamanı şirkətin 28 yaşlı əməkdaşı Vüqar Əskərli aldığı ağır xəsarətlərdən elə hadisə yerində həyatını itirmişdi. Məlumat üçün onda qeyd edək ki, qəza zamanı tırda olan toyuq məhsulları ətrafa dağılıb və magistral yolda hərəkət bir müddət dayanıb. Həyatını itirən Vüqarın foto görüntülərini sizlər üçün də təqdim edirik.